Şirvanda evden pul uğurlayan şəxs saxlanıldı. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan verilən məlumata görə Şirvan şəhər polis şöbəsinə müraciət edən şəhər sakini Qasımov soy adlı şəxs ona məxsus fərdi yaşayış evində 1000 ABŞ dolları və 2000 manat pul oğurlanması barədə məlumat verib. Daxil olan müraciətlə əlaqədar şöbə əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində oğurluğu törətməkdə şübhəli bilinən əvvəllər məhkum olunmuş Məhəmməd Abdullayev saxlanılıb. Dindirmə zamanı həmin şəxs törətdiyi cinayət əməlini etiraf edərək oğurladığı pulları xərclədiyini bildirib. Faktla bağlı Şirvan Polis İdarəsində araşdırma aparılır. Qonşumun evinə girmişəm, oradan 1000 dollar pul etmişəm, bir də 2000 manat pul etmişəm, xərcləmişəm. Elədiyim bilirəsindən peşmanam.